Birleşmiş Ştatlar və Rusiya prezidentləri Joe Bidenla Vladimir Putinin gözlənilən görüşü Bakıda baş tuta bilər. Bu barədə Politika nəşri məlumat verib. Keçmiş Birleşmiş Ştatlar rəsmiləri nəşri açıqlamalarında nəzərdə tutulan görüşün Çexiya, İslandiya, Slovenya və ya Azərbaycanın paytaxtında baş tuta biləcəyini bildiriblər. Qəzet yazır ki, bu ölkələr ümumilikdə bu cür görüşlər üçün bir tərəf yer hesab olunur. Məqalədə qeyd olunub ki, Reykjavik, Praga, Ljubljana və Bakı mütəxəssislərə görə potensial namizədlər sırasındadır. Bakının belə bir mötəbər görüşə ev sahibliyi etmə ehtimalı yüksək qiymətləndirilir. Politoloq Yeganə Hacıyeva deyir ki, daha əvvəl NATO komandanlığı, Birləşmiş Ştatlar və Rusiya hərbi komandanlığının görüşünün 3 dəfə Bakıda baş tutması paytaxtımızın belə bir platformu üçün namizəd göstərilməsini labüd edir. Biden və Putinin görüşü bir zərurətdir. Qlobal səviyyədə təhlükəsizlik anlamında yaxın şərq problemləri, Mərkəzi Asiya, həmçinin Cənubi Qafqaz və əlbəttə Avropa. Bu mövzular ətrafında bu iki ölkə rəhbərinin görüşü zərurətdir. Və bu, qlobal səviyyədə təhlükəsizliyə fayda verəcək bir görüş sonunda qeyd etməliyəm. Və Bakının da əlbəttə bir platforma olaraq burada nəzərdə tutulması da qlobal səviyyədə sülhə həmişə fayda vermiş bir ölkə kimi özünü təsdiqləmiş bir ünvan olaraq nəzərdə tutulur ki, qeyd edə bilərik ki, məsələn, daha öncələr NATO-nun və Rusiya hərbi komandanlığının görüşündən kənarda həm də çoxlu sayda sivilizasiyalar arası mədəniyyətin formalaşmasında rol almışdır Bakı müxtəlif forumlarla, konferanslarla, həmçinin tolerantlığın əsasının və bütün dünyada dinlər arası tolerantlıq, həmçinin xalqlar arası tolerantlıq mövzusunda Bakı bir tanınmış və özünü təsdiq etmiş bir ünvandır. Yeganə Hacıyeva görüşün adı çəkilən 4 ölkədən ikisində, Çexiyada və İslandiyada keçirilməsini az ehtimal edir. Buna səbəb Rusiya ilə bu iki ölkə arasında diplomatik qalmaqalın mövcud olmasıdır. Qalır görüşün ünvanı ilə bağlı ancaq Ljubljana, Sloveniya və bir də Bakı, Azərbaycan. Burada mən daha çox ehtimalı Bakıdan yana edirəm. Bunun da əsasları var. Bunun siyasi əsasları və təhlükəsizlik əsasları var. Təşkilatçılar bir mövzunu müzakirəsi üçün platforma seçəndə onu siyasi, təhlükəsizlik, iqtisadi və həmçinin mədəni aspektlərindən harada baş tuta bilər və orada baş tutması bir mesajdır və hansı mesaj ola bilər kimi formalaşdırırlar və yer belə müəyyənləşir və o yüzden sadaladığı bu məqamlar üzərindən Ljubljana Bakıdan geridə qalır. Əlbəttə, biz bura həm də əlavə etməliyik ki, 44 günlük müharibə ərəfəsində və ondan sonrası Cənubi Qafqazda dəyişən reallıqların fonunda hər iki qlobal gücün özünün maraqları var və bu maraqlarda da Rusiya, belə deyək, hal-hazır ki, dövr üçün Amerikadan biraz daha irəlidəymiş kimi görsənir və o yüzden məhz Bakıda keçiriləcək Biden və Putin görüşü Amerika Birləşmiş Ştatları üçün də daha faydalı ola bilər. Onlar da bir Cənubi Qafqaza biz qonaq deyilik, biz də bir iştirakçı mesajı verə bilərlər. Qeyd edək ki, artıq Amerikada yaşayan erməni lobbisi fəallaşıb. Birləşmiş Ştatlar Konqresindəki Erməni Milli Komitəsi Bakının namizəd şəhərlər sırasına daxil edilməsini maraqların toqquşması üzərindən arzu olunmaz addım adlandırıb. Xatırladaq ki, Rusiya prezidentinin mətbuat katibi Dmitri Peskov Putinlə Biden arasında görüşün yay ayında baş tuta biləcəyini, amma dəqiq tarix və ölkənin hələ müəyyənləşmədiyini bildirib.